Keçmiş məcburi köçkünlərin Füzuli şəhərinə qayıdışı davam edir. Bugün 30 ailədən ibarət növbəti köç kervanı yola salınıb. Yeriyə bilmirəm, düşə bilmirəm. Yenə gedirəm. Vətən ayrı şeydir. İndi ürəyim açılıb. Deyirəm, ora gedəcəm, qılçam açılacaq. Böyük qayıdış planı çərçivəsində Füzuli sakinlərinin doğma yurdlarına qayıdışı bugün də davam edir. Onlar böyük həvəslə gördüyünüz bu köç kervanı vasitəsilə saatlar sonra öz doğma torpaqlarında olacaqlar. Bu mərhələdə Füzuli şəhərinə ölkənin müxtəlif ərazilərində yataqxana, sanatoriya, pioner düşərgəsi, yarımçıq tikillər və inzibati binalarda müvəqqəti məskunlaşan ailələrdən ibarət daha 30 ailə 104 nəfər yola salındı. Bizi buna bəxş eləyən Allah şəhətlərimizin ruhunu şad eləsin, cənab prezidentə Allah ömür versin, belə bir şərait bizim üçün yaradıb. Biz də çalışacaq ki, evimizdə, yurdumuzda gözəl işlərlə onun cavabı verir. Sevinç hissləri keçiririk. Elə öz elimizə yurd 30 ildən sonra öz obamıza qayıdırıq. Mənə sevinç gəldi, həm də kədər gəldi. Ona görə ki, yaxınlarım itirdim, döyüş yoldaşlarım itirdim. Bana belə təsir elədi, amma yenə vətənə gedirik də, vətənə dönürük. Qeyd edək ki, bununla da Füzuli şəhərinə cəmi 500 ailə 1854 nəfərin daimi məskunlaşması təmin edildi. Fidan Səfər, Üzeyir Ağayev, Space Xəbər.